taksiden düşüp payıza, bilmedik haraya hayana gider. Bir akşam taksiden düşüp payıza, bilmedik haraya hayana gider. Bahar hasretiyle payız akşamı, yine hezin hezin titredi yürek. Bahar hasretiyle payız akşamı, yine hezin hezin yağışın elinden kaçıp bir günce dayandı yüzümüz denize sarı. Yağışın elinden kaçıp bir günce dayandı yüzümüz denize sarı. Yine tapılmadı payız gelen uzak günlerin, itmiş açarı. Yine tapılmadı payız gelince uzak günlerin. Məni bax bir neçə məsələ maraqlandırır. Birincisi, içəri şəhər zahirdən, xaricdən necə görünəcək? Və ikincisi, dəniz tərəfdən böyük bir bina tikmək nəzərdə tutulub. Belə bir bina tikilsə, içəri şəhər bağlanacaq, örtüləcək. Bu məsələ necə həll olunmalıdır? Bir də ki, üçüncüsü, içəri şəhərin Murad qapıları haqqında. Bu qapıların əvvəlki yolunu bərpa eləmək olar, yoxsa yox? Oktay, bu barədə sənin fikrin nədir? Mənim fikrim? Sözünə açıqdır. Mənim sözüm odur ki, içəri şəhər bizim misilsiz xəzinəmizdir. Biz onun hər bir daşını göz bəbəyimiz kimi qorumalıyıq. Bu minillik şərq arxitekturasının canlı muzeyidir. Bilirsən nə var? Sən dayan, əcəb muzeydir. Bu əyri-üyrü dar küçələr də muzeydir. Gərək elə belə də qalsın. Yenə başladınız mübahisəyə. Qəribə uşaqlarsız. Hər şeyi zarafata salarsız. Heç olmasa bunu zarafata salmayaq. Nədir zarafat? Belə də zarafat olar. Yaxşı. Baxın, bu ərazi Bakıda nə qədər yer tutur? Bura bax, bu dar küçələr bizim... Əyri yürük. Hə, sən deyən, əyri yürük küçələr bizim neyimizə lazımdır, hə? Düz və geniş küçələrimiz Bakıda çoxdur. Gələcəkdə daha da çox olacaq, amma... Bax, belə əyri və dar küçələrimiz daha olmayacaq. Lap ələ! Bəli, deyəsən, mətləb uzandı. Birisiyim tutarsa yaxşıdır. Alma istəyirsən? Axı, axşama sən gərək şimdi qutarım. Qutararsan. Qorxuram, çatdırmayam. Qorxma. Sakin, sakin. Buyur, buyur görək. Bütün bu binalar kimə lazımdır? Turistlərə? İçəri şəhəri Bakının yaraşığı eləmək üçün onu ağıllı başlı təmizləmək lazımdır. Ən qiymətli memarlıq abidələrini saxlamaq, qalanlarını isə o söz. Söküb dağıtmaq. Bütün bu kir, antisanitariya, Bakıya yaraşmır. Mənim fikrim... Sənin sözündən belə çıxır ki, saçın, kəpəyini təmizləmək üçün gərək başı kəsəsən. Deməli, Oktay, səncə bir vaxt nə tikilibsə gərək hökmən saxlayaq? Çox qəribə məntiqdir. Onda bu məntiqə görə ən adi müasir bina da qiymətlidir.
20. əsrdə tikilmiş hər hansı bir bina, gələcək nəsil üçün 10. əsr abidəsi qədər vacibdir. Belə düşünsək, biz hara gedib çıxarıq? Bir dəfə mən içəri şəhərdə bir qocaya rast gəldim. Kör idi. Əlini divarlara sürtə-sürtə gedirdi. Barmaqları ilə divarları yoxlayırdı. Beləcə gəlib evinə çıxdı. Mənə elə gəlirdi ki, o barmaqları ilə doğma və yaxın bir sifət oxşayır. Barmaqlarının təması ilə əziz cizgiləri tanımaq istəyir. Bundan necə vaz keçəsən axı? Yaddan çıxarmaq olarmı bunu? Yox, bu da ciddi söhbət olmadı. Buna deyərlər lirika. Bəs bilmirsən, onun şairliyi tutduq tardı. Məsələ şairlikdə deyil, şərikəm sizinlə. Mən içəri şəhər barəsində quru, sakit, emosiyasız danışa bilmirəm. Bu əri küçələrlə məni çox şey bağlayır. Bütün uşaqlığım və gəncliyim. Elə biz də onu deyirik. Təkcə keçmişlə yaşamaq olmaz. Olan olub keçib. Şəhərin ömrü də insan ömrü kimidir. Gələcəyi düşünməliyik, 21. əsrin Bakısını. Bakıda və Abşeron yarımadasında hava günəşli olur. Mülayim xəzri əsəcək, gecə 8-10, gündüz 12-14 dərəcə isti olur. Respublikalı rayonlarında hava aydın olacaq, yağış yağmur. Gəh zəif, gəh mülayim xəzri əsəcək. Gecə 3-8, gündüz 12-13 dərəcə isti olur. Siz hava görürsünüz, Axşamınız xeyir. Axşamınız xeyir. Sizə telegram var, Oktay. Kimdəndir?
Qəribə telqramdır, imzası yoxdur. Oktay Muradova, 29-da uçuram. 203-cü reislə, qarşıla. Doğrudan da imzası yoxdur ki. Elə mən də çox təəccüb elədim. Oxuduğum üçün məni bağışlayın. Dedim birdən təcili olar. İşinizə zəng vurdum, yoxdur. Eybi yoxdur. Çox sağ olun. Hoşdur, buyurun. Bağışlayın, 203. reisle gelen təyyarə Bakıya açan çatır. Moskva vaxtı ilə səhər 7-də. Ha, çox sağ Danışır Bakı. Hörmətli dinləyicilər, sabahınız xeyir olsun. Qolları dirsəkdən bütün, yuxarı qaldırın, şimdi aşağı salın. Dərindən nəfəs alın. Nəfəsinizi bırakın. Tərəfini. Bir, iki, üç, dört, bir, gel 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 gel
gelen bizim bala fereç bak bir kudara. Ben gelen bizim bala fereç bak bir kudara. Ben gelen oradan kudara. Hava gelmeyip imzasız telegram niye vurur? Belki... Yok. Olabilmez. Başlayın 203. reis vaktinde gelir. 45 dakika gecikir. Sağ ol. Selamat kalın. Yaşıyorum. Sağlıkla kalın güçlü. Sağ olun. Sağ olun. Sağ olun. Selamat kalın. Çok sağ olun. Sağ olun. Sağ olun. Yaşıyorum. Esmer. O mənim uşaqlı dostum idi.
10 yıl bir sınıfta okumuştuk. İlk muhabbetim değildi, yok. Biraz hoşum gelirdi ondan vesselam. Hiç bilmiyorum benim ilk muhabbetim olup mu? Yadıma gelmiyor. Çok gözleyeceğiz. Açığın diyeyim ki yok. Öyle bildim ki telegramımı almamışsın. Çamadanın ne? Yoktur, hiç neyim yoktur. Öyle böyle gelmişim. Seni görmeye. Beni? Ha seni. Nece bilirsen taksi takpağa sandı. Hara telesirsen. Budur taksi. Ay yok yok, bu nasıl numaradı? Ece bayrak borttu. Demiyorsan. Senin hoşuna gelmiyor. Gelir. Ama ben bir genç mimar kimi biri hesap edirim ki bundan da yakışısını dikebilirdim. Hiç inanmıyorum ki ben Bakı'dayım. Yaşı belki bir diyesen görek. Neyi diyeyim? Uşaklar! Bilirsiniz ben harika. Nece izah edeyim sana? Nece vakti ki Bulgaristan'daydık. Cemal indi yakın şehre başka işe geçirirler. Bir de Cemal... Cemal... Cemal diplomattır. Doğrudan da diplomattır. Zarafat değil, dünyanın nice ülkesinde işleyip. Cemal bizim müellimimiz idi. Biz 11. sınıfa geçmiştik. O bizden 7-8 yaş büyük olardı. Good morning children, sit down. Good morning. My name is Jamal Gasanovich. I will teach you English. Oktay, oradan buraya gelmişim senin. Ad gününü ama sen hiç sevinmirsen. Diyesin hiç halına tafot elenmir. İnanmam gelmedi. Diyirem, yuhu görürüm nedir? İnanmırsan. Senin gelişin gelişi olmadı, baştan ayağa sihir oldu. Başka cür gelebilmezdin. Ne cür? Anam öğleninden sonra benim burada daha hiç kesim yoktu. Ah, ben bu sözleri niçin deyirim? Şehre çatan kimi ayrılabiliriz. Hiç değişmem sen. Hele evvelki esmersen, barıt kimi alışırsan. Ama vaktinden biraz tez gelmişsin. Benim bu güzel dünyaya peyda olduğum tarihi gün sabahtı. Nece sabah? Yani bugün 29'u değil. 29'u ama ben 30'unda doğulmuşam. Yok, yaxşı yadımda da size 29'unda yığışmıştık. Mektebi kurtarırdı. Sınıf yoldaşlarımızla yığıştı bize benim ad günümü. Ad günümde keçirdik 30'undan 29'una. Şembeye, Esmer'in de yadında el o gece kal.
ne deyirəm? Ne? Sen bir şey eşitmişsin? Yok. Sabah mənə elçi gelecek. Elçi? Hı? Kim gönderir? Cemal Həsənoviç. Sen hiç değişmemişsin. Yok. Ben çok değişmişim Oktay. Lap çok. Gör ne kadar vakit geçip. Hiç yakın yadıva da düşmemişim. Gelmeyin bari de Cemal'a bir söz demişsen. Mübarek eylesin. Allah mübarek eylesin. Oğullu kız olasın balalarım. Oğullu kız olasın. Yol verin ay cemaat, yol verin, yol verin. Cemal'ın haberi yoktu. Ahı, nece başa salıydım onu. Akşamlar ya da salma, hatirelere dalma. Yaxşı, yaxşı unuttum ama düşürsen yadıma, yağan da yağışla, bağışla güzel ya, bağışla, bağışla. Unut beni payızda, baharda unut dedi. Könlünden uzak eyle, derdi, gemi, kederi. Geçen günleri anma, hasret koduna yanma. Yaxşı, yaxşı unutma. İlk vaxtlar Cemal'la xaricdə yaşayanda
Üzüm öyle hissedirdim ki elbil bütün dünyada tek tenha kalmışam. Ve şimdi? İndi daha alışmışam. Ama yine herden yaman garipsiyirem. Ancak bütün bunlar yakin ki sana çok garibe gelir. Şehre çatırık bakmak istiyorsan. Ha, elbette. Zahmet olmasa saklayın. Alo, ver. Ah, geçenkti. Bak, görürsen onu. Teze sirkin binası be. Ana. Bak, o yanda. Ah, güzeldi. Biz haricinde olanda, ben her gün Moskva radyosuna kulağı asırdım. Görün Bakı'da hava necedi. Biləndəki Bakıda yağış yağır, soyuqdu. Mən də üşüyürdüm. Nə fikirə getmisən? Səni başa düşə bilmirəm. Bakı üçün belə darıxmısansa, onda köç gəl də. Köçə bilmirsən, heç olmasa tez-tez gəl. Sənə asan gəlir. Xaric, müxtəlif şəhərlər. Cemal'ın işi peşesi beledir. Cemal... Yine biz Cemal'da. Nece ki? Hiç. Bana bak, naha Cemal'dan hoşun gelmir. O çok yakşı insandı. Ağıllı, nezaketli... Moskva'dan onun için gelmişsen ki, bana Cemal'ın... ...güzel cihetlerinden danışasan. Yok, yok, eğer onu yakından tanımış olsaydın... ...bilirsen nece hoşuna gelirdi. Abalam, gel de. Vaxt keçir axı, işim gücüm var, eh! İstəyirsən gidək bizə çörəkdən zatdan yiyərik. Yox, görüb eləyən olar, tanış bir şəraf gələ bilərik. Buyur. Sağ ol. Tanış bir şəraf gəlməkdən qorxursansa, onda şəhəri necə gəzəcəksən? Bax belə! Tanısınlar görün necə tanıyorlar, o vaxt ki, cavan Əsməri. O Əsmər, daha yoxdur. Yadında da Bakı'ya necə qar yağmışdı. Hiç sonra elə qar yağıb. Yox. Yaxşı, de görüm işindən razısan. Ümumiyyətlə baxanda, razıyam. Bilirsən, illər keçir, yaşa da olduqca... ...hər şeyə ayıq baxırsa. Başa düşürsən ki, bəşəriyyətin... ...dahisi deyilsən. Başa düşürsən ki, həyatda sənin kimləri çoxdur. Elə ki, bunları... ...başa düşdün, onda yaşamaq da asan olur. Sakitcə oturub, öz işini görürsən. Daha nə lazımdır? Heç nə, sağ ol bana. İşin nədən ibarətdir? Rayonlarda tikilən hamamların layihəsini hazırlayıram. Hamamların? Bəli, hamamların. Hərdən mehmanxana da tikirəm, amma rayonlar üçün. Qızın necədir? Böyüyüb? Hə, böyüyür. Daha iyi ki qızdır. Adı nədir? Sevinç. Sənin bu ad xoşuna gəlir. Yaxşı atdı. Yenə bir şey istəyirsən? Sağ ol, bəsdir. Niyə evlənmirsən? Bugün konserte gideceğim. Bəs necə? Ömürlü subay qalmaq istəyirsən yoxsa? Yox, niyə ki? Başlayın.
Faytona bak hayvan. Minme istiyorsan. İstiyorum, istiyorum. Mene yuxu kimi gelir Bakı küçeleri. Bilirsen Moskva ile Bakı'nın farkı ne dedi? Bakı denizde kurtarır, bitir. Ama Moskva, Moskva kurtarmır, bitmir. Benim de Moskva, telebelik illeri tez tez yuxuma gelir. Bir de görürsen ki gece uyanıram, istirem durumcumum ararım, benim tayyarıya uçum Moskva'ya. Böyle görünür ki adam, hemşe harası gitmek istiyor. Mübarekti. Ne? Ne dedin? Deyirəm, toyunuz mübarekti, bizi de çağırırız, gelip tebrik eləyəydik de. Gide içeri şehre. Korkuram ki kanın qaralsın. Niçin? İçeri şehre zahmet olmasın. Ya! Ya! Əsmər, ay qız sən nənəm. Nədir? Düş aşağı, Oktay gəlib. De gözləsin, bu saat gəlirəm. Bu dünge mənə tanış gəlir. Elədir ki var, odur ey, bizim evdir. Yoxdur, söküblər evinizi. Necə yəni? Bu ev senin yadında olmalıdır. Sizin eviniz onunla üzbe öz idi. Ay intikam! Ay bala bu küçeden el çeksenem! Ne istiyorsan bu küçede? Gel eve! Gelirim! Yadındadır Məsmə xala. Her bayram akşamı o şeker bura pişirende. İyindən gözümüzü səhərəcən yumurduq. Gözləyirdik səhər tez açılsın. Çünki bilirdik payımızı göndərməlidir. Ayrın ürün. Dar küçələrin, gündüzlər otaqlarındakı bəyaz gecələrin, küçələrini dolanan addımların həmişə tənha səsi, gecələrinin dünyada itən tarix tikəsi, içindən bayır şəhərə, böyük şəhərə çıxan təəccübüm, oğrularından qorxan cibim, ölüm ayağındadır indi. İçəri şəhər, içəri şəhər. It's one of the ancient minarets in Old Baku, locating in the low part of the palace. Would we say what kind of carvings they are all over?
They are all over religious character with sayings taken from Quran. The old section of the city, as well as the Khan's palace, is surrounded by very ancient fortress walls. Are there many historical monuments in this part of the city? Oh yes, this part of our city is rich with many interesting monuments referring to the medieval Azerbaijan architecture. For example, you neyle bezeleyeceksiniz bunları? Siz arhitektörler, şişe, beton, gutu gutu modern evlerle? İnsanlara rahat evler lazımdı ki adice şeraitleri olsun. Onun için de adamları buradan köçürmeye lazımdı. Yakşı besevler nece olsun? Bu lap ilk muhabbet kimidir? Köçüp giden de saklayabilmirsen. Keyifsizlenirsen. Ama saklayabilmirsen. Kibrit yadından çıkır. O değil kibrit. O değil. Aha deyse biri tapmışım. Yandırma, yandırma! Niye? Üreğinde bir şey tutmuş hanım. Eğer orada bir tane yanmamış kibrit çöpü tapılsa... onda ben... onda ne? Git o kişiden yandır. Senin için yamanca darıxır. Benim için? Hop, hop, hop. Hardan bildin? Hop, hop. Sigaretin yamağından. Eğer sigaretin bir tarafı yanırsa, demeli kimse senin için yamanca darıxır. Demirdin bunu. Yok. Yaxşı da görüm yüreğinde ne tutmuşsan. Arzun nedir? Kulağız. Eğer kutuda bir çedene de yanmamış kibrit çöpü kalırsa, onda hop hop hop. Ne olsun? Hiç bildin ne dedin? Yok. Nökteler, bu üç nöktedi. Arzum. Arzunu demezler. La, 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 la. Üreğinde tutmuştum ki. Oh, yavaş! Oh. Bu da senin nokta virgülünün ahri. Vay, kablokumu sındırdın. Böyle yeriyebilmezsen? Böyle yerimiyorlar. Ver bana. Ver görüm. Hey, aşık meşhurlar, para yaparım sizi. Yanında pulum var. Basına. Gel. Yavaş. Geç. Zahmet olmasa burada saklayayım. Buyur. Kolumdan tut, yıkılırım.
İyi, hiç kolunu tutmaya da başarmışsın. Niye başarmıyorum? Sabah konserde geleceksin. Sen gitme istiyorsan. Demeli böyle. Ne? Hiç ne? Adgünün laf kıyamet geçti. Alem anan varmış. Çok sağ ol. Diyarım ona. Yok yok, lazım değil. Sağ ol. Gecen hayırlı kalsın. Gecen hayırlı kalsın. Niye eve gelmişsin? Ve sen niye gitmişsin? Ben? Hı. Ne bileyim? Gözlerim, sen gidesen sonra. İyi ki kablokumsun. Yoksa biraz da gezerdik. Hava da yakışıdı. Daha geçtir, ananı yaran kalar. Ha, evet. Geçen hayırlı kalsın. Sağ ol. Oktay. Ne de? Bana hiç ne demek istemirsin? Deme? Ne diyeyim ki? Ne diyeyim ki? Hiç ne, ayıl! Bu gece her şey değişebilirdi. Her şey başka cür olabilirdi. Sen o gece yüreğinde ne tutmuştun? Ben o gece Oktay, yüreğimde tutmuştum ki eğer kutuda hiç olmasa bir tane kibrit çöpü kalırsa, onda biz seninle evleneceğiz. Sen ne danışırsan? O vakit seni Cemal'a nişanlamıştılar. O vakit sevmirdim onu. Seni severdim. Sen zılap keydin. Yaxşı. Sevmirdinse bəs niye onlara gittin? Niye? Niye, niye? Ağız kızın işi necə oldu? Oktaydan baş aça bilmirəm. Deyirlər kız istəyir. Amma ortada hiçbir şey yoktu. Ağız kulak az, Cemal yakşı oğlandır. Evi, eşiği, yakşı da kulluğu, daha ne istiyorsan, ağız kıyamet oğlandır. Ver kızı ona, senin de evini dolandırar, senin işin de yakşı olur, daha ne istiyorsan. Git, herisini ver. Söze bak, oğlan yakşı oğlandır, esrin icabeti var Sağ ol. Söz budur, bala. Allah bilen yakşıdır. Bilmiyorum. İndi bunun ehemmiyeti yoktu. Bağışla, ben öyle demeyi istemirdim. Gidelim şehri gezeyik. Gidelim, ancak evvelce bir antik var dükkanına değey. D'intéressant ici. Des ceintures d'argent, des anciennes monnaies de différentes époques. On faisait des fouilles. Salam Hasan Amin. Hoş geldin. Necesin? Ne oluyor? Tuvaçıyım, sağ ol. Maintenant, yaxşı, sen necesin? Niye? Biz deyelim. Çok kaldı, görünmürsen. Ha, iş çok. Teze ne var ne ya? Sağ olun, dolanırız. Peki olsun. Voilà la ceinture d'argent de 15e siècle. Bu ne olan şeydi? Ha kızım, bu durna çırağıdır. Bunu dağlarda yandırırlar ki durnalar yolu azmasın. Çok güzel bir şeydi, antika şeydi. Buna bak, alemdi ki. İstiyorsan alım. Benden sana yadigar olsun. Lazım değil, sağ ol. Neyime gerek?
Ben yaşadığım yerde ne dağlar var ne durnalar. Bu el adıma kısmet olsun ki varıp dağda yandırsın. Oh, c'est joli. Oui, c'est vraiment joli. C'est le poignard de 19e siècle. Quel travail! Les hommes les ont portés aux ceintures. Mm-hmm. Faites attention au gain de ce poignard. En faisant des fouilles, on l'avait trouvé dans une tombe. Mm-hmm. On enterrait les hommes avec leurs armes, habits et bijoux. Yani doğrudan durnalar bu çırağı görebilirler. Bütün bunların hamısı efsanedir, nağıldır. Bütün bunların hamısını çırağı düzelden uydurup ki malın kıymetini artırsın. Hayatta məncə ən gözəl şey odur ki, insan özü üçün bir nağıl uydura bilsin. Əfsanəyə həqiqət dəxli yoxdur. Əsas budur ki, uydurduğu nağıla inansın. Yara sürücüləri, kamikadzələr havaya qalxan dəqiqədən öz həyatları ilə əbədi vidalaşırdılar. Onların təyyarələri heç başına geri qayıda bilməzdi. Sifətləri nə dəhşətlidir. Təyyarələrə benzin tökülmürdü. Kamikadzələr təyyarələrinə minərkən torpaqdan əbədi ayrılırdılar. Onlar bilirdilər ki, bir də heç vaxt bu torpağı görməyəcəklər. Bir də geri dönməyəcəklər. Məndə qəribə bir həvəs oyandı. Uşaq kimi onu qucaqlayıb öpmək istədim. Amma həyatımda ikinci dəfə, uzun illərdən sonra, o axşamki kimi yenə də öpmədim. Kamikadze, qəribədir. Lap familiyaya oxşayır. Salam. Hoş gördük. Salam Nərgiz. Hoş gördük. Yaxşı filmdə doktor. Pis deyil. Nərgizi güclə çıxarmışam evdən. Evdə işim gücüm tökülüb qalıb, yapışıb ki, gedək kinoya. Bura bax, day. Bu qız kimdir? Sonra, sonra. Səni bir də kinoya apararam. Televizorla baxaram.
Bir adamla gezip eğlenirsen, yersiz sualdırsa beni bağışla. Yok. Yani demek istedim ki, ha, xasiyyatımdır. Herden herinin yerine yok deyirim. Olabilir. Ben de bir defa yok demeliydim dedim, ha. Başına belad olduğun şehre, ama elə biləsən qonaqsan, yad yerə düşmüşsən, qəribədir. Bəlkə içək? Yox, yox, bu olmadı. Sənin sağlığına. Çox şadam ki, sən gəlmişsən. Heç bilirsən, Cəmalın işinə çətindir. Çox ağır işdi. Hərdən yazığım da gəlir ona. Ama öz işinden razıdır. Deyir ki, bu işi hiçbir işle değişmerim. Doğrudan da kiçik mesele değil, büyük bir devleti temsil edir. Gitti dil bilir, ziyafetler, resim görüşler. Hiç vaktimiz kalmır ki biz onunla. Hoşbaht kişinin hoşbaht arvadı. Sana öyle gelir. Belə bir rəssam tanıyırsan, Cavalcanti. Eşitmişəm, necə meyir? Qulaq as. Dava vaxtı Almanlar Fransanı zəbt eləyəndə onun işləri itir. Bütün ümidini itirən rəssam 20 ildən sonra onları nəhayət tapar. Ona elə gəlib ki, gəncliyi qayıdıb. Güyə deyirmiş ki, İtən əsərləri bütün bu vaxtı yuxusuna girib. Sən də mənim yuxuma girirdin. Sən, içəri şəhər, oxuduğumuz illər. Əgər mən indi həmin o illəri bir də təzədən yaşasaydım. Ölürüm də dənizdə ötürü. Bizim bu kimsəsiz çimərliklərimiz üçün elə darıxıram ki, imkanım olsaydı bütün günü dənizdə çimərdim. Ayaq yalın sahildə gəzərdim, ayağımın biri suda, o biri qumluqda. Hey atılıb düşərdim. Nöqtələr, nöqtələr, nöqtələr. Thank you.
Sonra? Bir de bilirsin ne isterdim. Aha. Geceler sahilde tongal galamak. Turnalara yol göstermek için? Bilmiyorum. Bir de sahilde ağata minip, ele hey çapmak, çapmak! Arzuya bak sevgilim. Vessalam. Düz 3 saat yarımdan sonra ben uçmalıyım. Yani hükmü gitmelisin ha? Ha. Elbette biletimi de kabakçadan almışım. Ne tapmışsan? Dikkatle bakırsan. Yadımda saklamak istiyorum. Sonra tez bu otağı yada salacağım. Cürbecür nağıllar uyduracağım. Nağıllar? He. Bak bu şeyler bana, senin ömrün, yaşamağın hakkında çok şey diyor. Onda da görek. Menden emelli başlı bir arhitektör olabilir ya yok. Herhalde onu diyebilirim ki sevdiğin işle meşgulsun. Bu senin teze layihendi. Ha? Neyin? Güneş sarayının. Güneş ve ışık sarayının. Bu saray dağ havasına, güneşe, semaya açık olacak. Pencerelerinde denizin ışıkları eks olunacak. Şehirden cemaat akışıp gelecek bura. Özlerini denizin, semanın, güneşin sahipleri kimi hissedecekler. Burada hamı birbirini tanıyacak. Lap içeri şehirde olduğu kimi. Kim bu dikilecek? Bilmiyorum. Ben layihanı işleyirim. Dikilmek geleceğin işidir. Şekillere bakmak istiyorsan. He. Bunların çoxu institut bitirib yəqin işləyir. Ha. Görüşü bilirsiniz. Hərdən. Şəfiqə yadındadır. İndi o bizim məktəbdə riyaziyyatdan dərs deyir. Babayevin yerinə. Deyir ki, indi mən başa düşmüşəm ki, müəllimlərimiz bizim əlimizdən nə çəkiblər.
Ben sizin hamınızdan yaxşı okuyurdum, yadındadır. Babayev, kelime başı deyirdi. Benim şagirdlerimin hamısından zekalısan. Böyük alim olacaksan Sofya Kavalevskaya dek. Yadında? Bəs işləmək barəsində fikirləşib eləmirsən? Mən işləyirəm də. Cəmalın katibəsi. Yox, yox, lazım deyil. Lazım deyil, Oktay. Üzr istəyirəm. Bağışla məni. Amma mən heç başa düşmürəm ki... Niyə də başa düşməlisən? Gəlmişdim ki, səni görüm. Anadan olan gününü təbrik edim, vəssalam. Çox sağ ol. Ancaq... Sen deme ad günün sabahtı. Sabahsa... ...uzaklarda olacağım. Kalabilmezsen? Yok, manası yoktu. Sabah dostların gelecek. Bizim dostlarımız ama indi onlar yalnız senin dostlarındı. Zarafat değil, gör neçi il keçib üstünlü. Yakin hiç beni tanımazlar. Sən Allah bırak bu sözləri. Ne üçün qanunu qaraldırsan? Yaxşı sabah kim gələcək yanıva? Arif, Şəfiqə, Rauf? Yox. İndi biz bir-birimizin ad gününə getmirik. Keçmiş günləri unutmuşuq. Əsasən indi iş yoldaşlarımızla görüşürük. Sabah gələn olsa yəqin ki, emalatxananın işlərindən olacaq. Sənin yeni dostların, kolegaların, yeni həyatın... Təkcə mən keçmişdən gəlmişəm. Təyyarənin vaxtına nə qədər qalır? Bir axşam taksidən düşüb payıza Bilmədik haraya hayana gedək Bir axşam taksidən düşüb Bilmedik haraya hayana gedek Bahar hasretiyle payız akşamı Yine hezin hezin titredi yürek Yağışın elinden kaçıp Bir küncə dayandı üzümüz dənizə sarı Yağışın əlində qaçıb bir küncə dayandı üzümüz dənizə sarı Yenə tapılmadı Bu uzak günlerin bitmiş Deməli təyyarı bircə Əştərxanda düşür Səhər tezdən Moskvadasın Gəldiyimə heyfslənmirəm Elə bil yüngülləşmişəm Keçmiş illər ağır daş kimi ürəyimdən asılmışdı İndi sanki azad oldum. Belə də olmalıdı. Keçmişli yaşama olmaz. Gərək bugünlə yaşayıb, gələcəyə inanasan. Günəş sarayına? Bəli. Ona inanıb bugünlə yaşayasan. Hamam tikməyə üçün. Sizin istehzanıza baxmayaraq, hanım, lazım olsa tikərik.
Aziziyem bir de mən. Doldur içim bir de mən. Ömür keçdi, gün keçdi. Cavan olmaram bir de mən. Yox elə niyə? Gün keçdi, amma ömür hələ keçməyib. Ömrün daha yaxşı günləri hələ qabaqdadır. Əlbəttə. Sən də xoşbaxt olacaqsan, Əsmər. Kim sənə deyib ki, mən xoşbaxt deyiləm? Əksinə, mən çox xoşbaxtam. Mənə yazığın zat gəlməsin, bildin? Bakıdan Moskvaya 532. reisle uçak tellerine minik başlanır. Tumani, Adivler ise patlarsa, Neres, bütün prinsi var. Maşrolu, Bakum Hakkı. Bu da mənim sənə hədiyyəm. Həmin qutudur. Neçə il keçib? Əhəmiyyəti yoxdur. Boşdur ki? Xeyr, içində bir dənə olmalıdır. Yenə ürəyində bir şey tutmuşsan? Yox, daha yox. İndi mən bunu saxlayacağım. Sənin hədiyyəni. Hərdən sənə məktub yazmaq olar. Hərdən, lap gec-gec. Vaxtını çox almaram. Ay səni. Sən də hərdən. Əgər mümkün eləsən, mənə cavab yazarsan. Yox. Elə niyə, sən tez-tez yaz. Mən də sənin bütün məktublarına cavab verəcəyəm. Bir də gördün ki, lap elə uçdum, gəldim yanına. Moskvaya. Buyur, gəl. Kemal'la biz çok şad olarak.
на своих местах, пристегнуться привязными ремнями и воздержаться от курения. Через 20 минут мы прибываем в Астрахань. Bəli, ayın 30-udur artıq. Mən də bir yaş qocalmışam. Amma kədərlənmirdim. Əksinə nə isə xoş bir rahatlıq hissi, azadlıq hissi, asudəlik hissi içimi doldurmuşdu. İşim peşəm haqqında düşünürdüm. Düşünürdüm ki, sabah... Yox, artıq bugün səhər iş masamın, ağ planşetimin ardına keçəcəyəm. Düşünürdüm ki, işdən, fəaliyyətdən gözəl dünyada nə var? Və bunların olmaması nə böyük faciə, nə dəhşətli boşluqdur. Böyük şəhər, mənim peşəm, işim, ömrüm qarşımdaydı. Telegram gəlib, bilmədim oxudum, təbrik edirəm. Amma heç bilmirəm nə ilə. Həştərxandan sizə telegram göndəriblər. Sizi təbrik edirlər, Oktay. Gürcüdəndir. Təbrik edirəm. Öpürəm. Kamikadze. Cavan olan bir deme, keşti keşti. Cavan olan bir deme, ömür keşti. Cavan olan bir deme, keşti.